Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Şuşa şəhərinə səfəri zamanı Pənahəli xanın sarayında olublar. Sarayın işğal illərində tamamilə baxımsız vəziyyətə düşdüyünü və dağıdıldığını deyən ölkə başçısı buranın tarixi abidi olduğunu vurğulayıb. Bura Pənahəli xan sarayı olur. Şuşanı quran, Şuşanı salan Pənahəli xan özü üçün burada saray tikdir. Şimdi görün, ermənilər nə günə salıblar bu sarayı. Tarixi abidəyik. Mənfur düşmən gəlib, bizim torpağımızı zəbt edib, insanları qovub, tarixi abidələrimizi dağıdıb, söküb, vandallıq edib, barbarlıq edib. Bütün beynəlxalq təşkilatlar bax gəlsinlər, görsünlər bunu. Ermənləri müdafiə edən, onları dəstəkləyən, onlara həmişə arxa dayaq olan dairələr gəlsinlər, görsünlər bu vəhşilər nə idi. Azad edilmiş torpaqlar erməni vəhşiliyinin şahididir. Dünya tarixində belə buna oxşar vəhşilik bəlkə də olmamışdır. Gələsən, başqasının torpağında yaşayasan, ondan sonra fürsətdən istifadə edib, burada yerli əhalini qovasan, öldürəsən, yandırasan, soyqırımı törədəsən, ondan sonra da o xalq ki sənə qucaq açıb, səni qəbul edib, sənə burada yaşamağa imkan verib, onun tarix abidəsini bax, bu günə qoyasın. Vəhşilik, mən deyəndə ki, bu mənzərə sanki vəhşi qəbilə keçib buradan bu mənzərə oxşayır, bunu nəzərdə tutur. Biz Pənahəli xanın sarayını bərpa edəcəyik. Mütləq.